Güzelmiş. Daha neyinim saklayayım? Duran yerde gitti. Ha? Diyorum yazık o. Kişiler. Emeğimiz hamısı heder gedir. Anar, senin canınsın, öz canın için. Hanım deyir, 7 yıl bundan qabaq deyir, həmin de gidip gülüyoruz. Yağın inci... Yaxşı baxıb sizə. Yaxşı baxıb. Bak, incidir bu. Yox, baxıb. Baxıb da. Baxıb, niyə baxıb? Yaxşı baxıb. Ona göre gülür. Sonda neyə gülürsən? Bir kədərlən ki, ölüb də bu. Neyinim, ağlayım. Aa, ağlamalısın. Ağlamışam da, daha neçə vaxt ağlamışam. Ay, ağlamışam. Üzülüb yazıda, nəyə də ağlasın? Üzülüb onun üçün o boyda olur. Herhalde hanım, siz adamın özüne bak, herkes elə bir pis təsir eləyir də. Mesela hanım gelir, deyir ki, hədi yoldaşım ölüb, deyir ki, biz tək siz deyilsiniz. Deyir ki, mesela neçə, eləsi var, 2 il bundan qabaq deyir, ölüb, sonra qəhqəhə çəkir, gülür, başlayır gülməyə. Adam məhdən qalır da. Hə? Sən sakit güldün də, qəhqəhə çəkmə. Siz şirin güldünüz. Sonra da gülür. Neyinim? Sonra da gülür. Həyat belədir. Ötən gelişlərin birində qınadıq ki, biri yoldaşı rəhmətə gedmişdi, 40 gün keçməmiş, sonra təzən evlənmişdi. Bura bax, bunların sözü olmasın, bunların sözü olmasın. Sevib ərə getmişdim. Getmişim də, hə. Ve sonda ne oldu bu? Ata neyinim? 7 yıl oturum ağlayayım. 7 yıl ağlayıb da. Da ağlamışım da bəsdi. Bir bəsdi de adamı yolunu götürəndə 7 yıl yok, 15 yıl da ağlayıb. Ayşe, hamı ürəyində yəqin ki fikirləşdi yoldaşın da kövrəldi. O da necə ağlasın? 46 yıl bir yerdə. 8 yıl lazım dördü valla. Niye? 46 yıl bir yerdə. Niye lazım dördü? Lazım olsaydı de pis olardı. Heç olmasa başını aşağı salardı. Ağlı demirəm kimi onu ağla. Buyur. Heç olmasa bir həyəcan geçirərdi ki, itirib ərin, nə bilim, nə belə elə. Da qoca vaxtı bizər lazımdı. Elə onda da lazım olur. Qulaq düzəltdi. Onsu da yoxdur, hardan qəbistanlıqdan gətirərsən, əri. Deyirəm, kəş o kişi sağ olaydı, kəş sağ olaydı. Olsun da, o. Eşidə qolundan əlbəttə tutardı. Olardı. Ağacdan sizə kimi. Olardı, əlbəttə olardı. Mən kömək eləyərdi sizə. Ümumiyyətlə, qadın özü həyat sevər xanımdır. Özünü deyib, sevər adam. Özünü sevər xanımdır. Bürcünüz nədir həyat sizin? Həyat sevər yox. Bürcünüz nədir bürcünüz? Qoç bürcü. Buğa. Ha, sizlə eyni bürcünüz. Xeyr, mən qoçam, o buğadır. Ha, doğrudur. May ayı olmuşam, mayın 9. Mənlik deyil, mənlik deyil. Mən vallahi, yaxın adamımı itirdim. Allah rəhmət eləsin yoldaşımıza. Dözə bilmərəm. Sağ ol, Allah ömrünüzü eləsin. Allah yaxşı da baxıbmış kişi. Bəs niyə öldü yazıq kişi? Xəstəliyi idi. Yo, duran yerdir, səhər-səhər durdu. İnfarkt oldu. Çox. Ürəkdən. İnfarkt vurub kişini. Stol başında Qurana. Görüblər ki, infarkt vurub qutarıb. İndi demək ki, kişini... Demək istəyirsiniz ki, incidib kişini yazı infarkt vurub. Mənim citməyib, heç mənim. Yox, siz onu incitməyiniz. Heç mən də onun citməmişəm. İncitsəm 46 il bir yerdə yaşamazsın. 5 tane uşaq olmazdı. Ha, 5 tane de uşağım olmazdı. 5 nəfər. O kadar var ki elə ailə. Kişi kimi mən də şalvar giyinib onu kimi diz dizə vermiş demişəm. Can, can. Harda? Bir yerdə saxlanmışıq. Harda işləmişsiniz? Zavodda. Laf yaxşı. Yo, mən nəsə çox istədim bu xanım. Maşallah, Allah sizə ömür versin. Üzündən nur tökülür bu bir. İkinci dəkildi həyat sevər də. Ay Şəfqa xanım, dedi da, dedi necə, yo, bu sağdır. Necə sevməsin həyatı? Sağ salamat durub ayaq üstə. Necə sevməsin həyatı? O da yaşamaq istəyir balaları üçün, nəvələri üçün. Niyə də yaşamasın? Niyə də? Niyə elə qadınları qınayırlar ki? Başa düşmədim. O qarda mən deyən ol ki, siz niyə yaşayırsınız? Yo, yo, yo. Söhbət onun həyat yoldaşındır. Abacı, yalan deyirlər. Bax, mən sənə deyirəm. Hə, deyir. Kim nə deyir, deyir. O sənin həyat yoldaşın. Əlbəttə ki. Onunla bir yastığa baş qoymuşsan. Düzdür. Ondan uşaqların var. Düzdür. Sən özünü yaxşı aparmadın burada. Yəni ki, reaksiyan düzgün olmadı. Elgiz sənə deyəndə, sən heç olmazsa bir təəssüf hissi keçirdərdin ki, sənin ərin dünyadan gedib. Sənin deməli uşaqlarının atası dünyadan gedib. Sənin heç vecvədədir, gedib də, nə olub olur. Cavan oğlanlar ölür. Gör hara gətirdi qoydu. Bu adam ki, kef kom adamdır. Yazık kadın öz canının hayındadır. Canı ağlıyor. Senden hiç kim ölmür. Hayat devam edilir. Hayat hiç kim gözündedir. Öz axarıyla gedir. Necə? Bir de üzül üstüne bakar. Canım ağrıyor deyirəm. Heç kim gözündə deyil. Adamın can ağrıyanda heç nə gözünə görsənmə. Bax, canın ağrımırdı da, ərin ölü. Neçə ildə ölüb? 7 ildir. 7 ildir ölüb, onda canın ağrımırdı. Ey, sən Allah Şəfqə xanım. Onda da vecivə yoxdur. Ərinə sən müsaiqə eləmə. Otana təzəl üçün qardaşım nəvəsi duran yerdə rəhmətə getdi. İki uşağı qaldı. Ərinə vecivə. Neyinəyim? Allah rəhmət
cavan kızlar, cavan oğlanlar, neyinim? Daha 67 yaşı var, Allah rəhmət eləsin. 67 yaşı rəhmət eləsin. Yox, öləndən heç kim ölmür axı. Kim ölür? Kədərlənir, keçirdir gül kədəri, amma ki həyat kimin yaxın əri öldü, kimin qardaşı öldü, bacısı öldü, gülsün. Ölənlər ölmək olur. Hər şeydən barbat kuşlatırıq. İnsanın yaxın adamı deyil, bu nəfər ölənlər ölmək olur. Yox, yaxsaqlıq olur. Dəsmal alıb gündə ağlamalıyıq. Ax, gündə ağlama. Sən heç olmasa təəssüf hiss edirsən. Mənim balalarım var, heç vaxt yayılıb götür ağla. Balalarımın yanında yazıq kişi, mənim o kişiyə yazığım gəlir. Yaxşı görürüm ki, yazıq gəlsin. Allah rəhmət eləsin. Sağ ol, Allah köməyin olsun, Allah ölənlərin eləsin.